Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala nebiyyina Muhammed ve ala alihi ve ashabihi ecma'in amma ba'd. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Değerli Müslümanlar, zaman zaman derslerimizdeki bazı bölümler bize gələcəkdə baş verəcək və etdiyimiz xətanın cəzası olaraq alınacaq bəzi cəzalar barəsində xəbər verilir ki, bəri başdan yolumuzu, əməlimizi düzəldək. Necə ki, böyüklər nə gözəl demişdirlər, boğulana üzməyi öyrətməzlər. Faydası olmaz. Boğulana üzməyi öyrətməyin faydası olmaz. Yəni bir insana dənizə gedərkən üzməyi öyrədərlər, gedəndə öyrədərlər. Boğulanda deməzlər, belə qal, belə üz, əlini belə at, o artıq boğulacaq. Baxın, biz də bugün əmin-amanlıq içində Allaha həmd olsun ki, yaşayırıq. Amma bir gün biz yaşadıqlarımızın hesabını verəcəyik. Həmən gün hesabı verəndə Allahım bilmədim sözünü deyən heç kəs xilas olmayacaq. Çünki həmən gün bilmədim, məni bağışla sözü keçmir. O yalnız burada, bugün mümkündür. Allahım bilmədim, bugünə qədər belə etdim, tövbə edirəm, sənə dönürəm, məni bağışla demək lazımdır. Dərslərimiz də bu səbkidədir, dəyərli müsəlmanlar. Dərs hazırlanarkən nə sizi qorxudub da əhvalınızı qaraltmaq fikrimiz var, nə də ki, bundan zövq alınır. Əslində bu danışılanlar məni və səni və bizi gözləyir. Hər birimizi gözləyir. Yəni siz inanın ki, bu dərs sizin üçün hazırlanarkən daha çox özüm üçün hazırlayıram. Ki, bu hamımızı gözləyən bir gündür. Həmən gün peşiman olmayaq. Deyə, bugün gəlin biri-birimizi dinləyək və dinlədiklərimizin də qaynağı haradan gəlir ona fikir verək. Hər danışılan söz deyil. Hansı söz Allahındırsa, hansı söz Rəsulundursa, başımızın üstündə yeri vardır, ona itaat edək. Bax, Allahın bizə xəbər verdiyi, baş verəcək hadisələrdən biri də lənətlənmiş ağac barəsindədir. Lənətlənmiş ağac. Ki, Qur'an-ı Kərimdə Əl-İsra surəsi 60-cı ayədə Rəbbimiz buyurmuşdu. وَالشَّجَرَةِ مَلْعُونَةِ فِي الْقُرْآنِ نُخَوِّفُهُمْ فَمَا يَزِيدُهُمْ إِلَّا تُغْيَانًا كَبِيرًا. Əl-İsra 60. Lənətlənmiş bir ağacdır. Sizə Qur'anda bu barədə xəbər verilir. Allah sizi qorxudur. Qulaq as, ey Allahın qulu. Gör Allah nə deyir? Allah lənətlənmiş ağacdan xəbər verir və sonra deyir, Allah sizi qorxudur. Amma bu qorxutma çoxlarının günahını artırır, əksinə. Yəni, əksinə olur. Yəni, kimisi qorxur, hidayət olur, kimisi qorxmur, üstünə qoyur günahlarını. Deməli, burada bizə Allah bizi lənətlənmiş bir ağac barəsində xəbər verdi. Və Qur'an-ı Kərimdə 3 yerdə keçir bu ayrı-ayrı mövzular. Digər bir yerdə isə, As-Saffat surəsində isə Allah Subhanahu taala onu biraz da aydınlaşdırır. Əzəlikə xeyrun nuzulən əm şəcəratuz zakkum. Bu yaxşıdır. Bu dedikdə, yəni bura qədər Allah cənnəti vəsf edir. Möminlərə nə gözəl, zövqlü bir həyat bəxş edəcəyindən bəhs edir. Və sonra deyir, bu yaxşıdır, yoxsa zakkum ağacı, zakkum ağacının meyvəsi
O zaqqum sözü bizim xalqımızın ağzında da var ha. Turş bir şey yeyəndə deyirik, zaqqum kimidir. Allah qorusun, zaqqum cəhənnəm meyvəsidir. Cəhənnəm meyvəsidir. O, günahkarların yeyəcəyi yeməkdir. Bilirsiniz hansı günahı edənlərin, indi ayənin ardında o gələcək. Hələ bir meyvəni tanıyaq. Allah deyir, o, zaqqum ağacının meyvəsi. Yoxsa o yaxşıdır, zaqqum ağacının meyvəsi. İnna ca'alnaha fitneten lizzalimin. Biz onu zalimlar üçün bir imtihan etdik. Bilirsiniz imtihan nə barədə deyir? Zalimlar onu yeyəndə başına nələr gələcəyini görəcəklər. O meyvə onların başına nə oyun gətirəcək onu yemək. Amma yeyəcəklər. Maraqlıdır. Özü də meyvənin zahirindən də məlumdur ki, bu şər meyvədir. Çünki elə ardında Allah deyir, Təl'uha kəənəhu ru'usuş şeyatin. Onun meyvəsi şeytanın başını oxşuyur. Yəni meyvəsinə baxırsan eybəcər, qorxunc bir meyvədir. Yəni ilk baxışdan insan deyir, bunu yeməzlər ki. Bunda bir xeyir olmaz. Amma o günahkarlar o meyvələrə elə daraşacaqlar ki, o ağacın meyvələrinə. Çünki neçə illərdir acdılar. Təsəvvür edirsinizmi? Bir günlük acılığa qala bilmirik. İllərin acılığı Allah qorusun ha, heç bir müsəlman o meyvədən yeməsin. İllərin acılığı o ağacı gördükdə daraş gəlirlər o ağaca. Hələ bilmirlər sonra nə baş verəcək. Meyvəsi eybəcər olsa belə, ona daraş gəlib onu yeyirlər. İnnəhə şəcərətun təxrucu fil əslir cəhim. Həmin ağacın kökü cəhənnəmdən gəlir. Yəni onun suyu cəhənnəm suyundan qidalanır. Gör onun meyvəsi nə olacaq. Və meyvəsi də şeytan başına bənzəyir. فَإِنَّهُمْ لَآكِلُونَ مِنْهَا فَمَالِئُونَ مِنْهَا الْبُطُونَ. Onlar yeyib onunla qarınlarını dolduracaqlar. Və sonra isə bu meyvə onlara elə susuzluq verəcək ki, onlar məcbur qalıb qaynar suyu içəcəklər ki, susuzluqlarını yatızdırsınlar. Bax, bundan sonra fəlakət başlayacaq. Dəyərli insanlar, baxın, biz kiçik bir loxmanı yeyəndə, yəni zəhər, Allah qorusun, kiçik bir zəhəri yesək, yəni bir noxud zəhər olsa, udsaq, zəhərli noxudu, o kiçik noxud sonra içimizdə nələr etdiyini, o bizi hansı vəziyyətə saldığını elmlə bilirik. İndi siz təsəvvür edin, o meyvəni yedilər, o meyvə doldu bağırsaqlarına, sonra quraqlıq verdi. Karbit kimi, karbit məhsulu var. O karbitin üstünə su tökəndən sonra karbit necə ki başlayır qaynamağa, bax eyni ilə o meyvənin üstündən içilən su onların bağırsaqlarını parça-parça edəcək. Onlar əllərini ağızlarına salıb onun necə çıxardıq ağzımızdan deyə dillərini qopardacaqlar. Özlərinə bax belə əziyyət verəcəklər. Bilirsiniz bunlar kimlərdir? Hansı əməlin sahibləridir ki bu əzabı çəkirlər? İnnəhum əlfəv əbəuhum dallin. Onları haqqa çağıranda, onlar dedilər ki, biz atalarımızın yolu ilə gedirik. Bax, bu o günahkarların cəzasıdır. Dəyərli müsəlmanlar, bayaqdan bu meyvə barəsində danışmaq sizə meyvə barəsində tanışlıq deyil ki, bu meyvəyə Allah qorusun, rast gəlsək yeməyək. Xeyr, buna rast gələn onu yeyəcək. Allahın qabağında ağıllı ola bilməzsən ki, yəni Allahın qurduğu oyuna düşməyəsən, elə şey yoxdur. O meyvəni görən onu yeyəcək.
O meyvəni görməmək lazımdır. Görməmək üçün səni haqqa çağıranda heç vaxtı demə, atam babam necə, mən də belə. Demə bu sözü, dəyərli insan. Sən unutma, biz ata-baba düşmənləri deyilik. Bizim insanlar içərisində Allahın Rəsulundan sonra sevdiyimiz ən möhtəşəm insan anamız və atamızdır. Biz onları sevirik. Amma onların yolu bizim yolumuz deyil. Bizim yolumuz Allahın Rəsulunun getdiyi yoldur. Atam da o yolu getməlidir, mən də məndən sonra gələnlər də. Heç kəsin yolu yoxdur. Kim Allahın Rəsulundan başqasının yolunu gedərsə, bax, zaqqum ağacının meyvəsini yeyəcək. Baxın, sizlərə bəzən bir məlumat verəndə, bəziləriniz o məlumatı birinci dəfədə eşidirsiniz deyə biraz reaksiya verirsiniz. Sizin o reaksiya bizə təsir etmir. Sadəcə olaraq təəssüfləndirir. Təsir etmir, ona görə ki, yol sənindir. Demək borcumuzdur. İtaat sənin borcundur. Sənə deyəndə Allah kitabında belə deyir. Allahın Rəsulu belə namaz qılıb. Allahın Rəsulu bu işləri görməyib. Sən demə, bu da təzə çıxdı. Atamız, babamız axmaq olub. Niyə axmaq deyək ki? Bilməyib deyək. İnsan atasını təhqir etməz. Ata kafir olsa belə, atanı təhqir etməzlər. Anasını, atasını təhqir edən alçaq olur. Hətta özü düz yolda olsa belə. Çünki ata-ana təhqir olunmaz. Günahkar olublarsa susmaq lazımdır. Amma yola gəldikdə isə ata-ananın yolu yoxdur. Ata-ananın yolu yoxdur. Nə gözəl deyilmişdi. Hər daşdan divar olmaz. Bunu söykənəndə görərsən. Hər ata ağıllı olur, hər baba hikmətlidir. Nə qədər bizim oğru, rüşvət yeyən, narkoman ata-babalarımız olub, nə edək? Hansının yolu ilə gedək? Bu gündə belə. Kim atasının yolu ilə getməlidir? Hansı atanın yolu ilə getməlidir? Atalar deyəndə bir dövr babalarımız xristiyan olub, bir dövr məcusi olub, atəşpərəst olublar. Bir dövr komünist olublar. Nə edək biz? Atamızın mı yolunu gedək? Atamızın yolunu gedəcəksə hansının yolunu gedək? Ona görə dəyərli insanlar, sənə deyildi, tabi ol. Tabi ol. Allahın Rəsulunun yoluna ehtiyatlı ol. O gün gec olacaq. Yəni bildiyin gün gec olacaq ki, Allahım məni bağışla, mən nə bilim, atam belə, ataman sayğıdan oldu. Bu sayğı deyil. Sayğı Allah'a olmalıdır. Allah, daha doğrusu en büyük saygı sahibi Allah'dır. Allah Subhanahu Teala Kur'an-ı Kerim'de Duhan suresinde yine de bu ağac barəsində belə xəbər verir. İnneşşecerete zakkum. Həqiqətən də bu zakkum ağacı taamul əsim, günahkarların yeməyidir. Kəlmuhli yağli fil butun, kəğalyil hamim. Onları yeyənin qarnında gurultu səsi çıxardacaq. Gurultu. Yəni elə qaynayacaq onun qarnında. Onun səsi, gurultusu gələcək. Allah deyəcək, tutun bunları, sürükləyin bunları cəhənnəmin ortasına. Onlara əzabı başından başlayın, başlarından əzab verin. Bax, başından. Niyə? Çünki başından böyük danışdı. Subbu fawqa ra'sihi. Onların başından başlayın əzab verməyə. Niyə? Çünki o öz başından razı qaldı. Mənim ağlım var dedi. Başından böyük danışdı. Allahın sözünə, Rasulunun sözünə tabi olmayıb da özü üçün yollar seçdi. Allah deyir, al, çək bu əzabı. Nə oldu? Alçalırsan, dünyada hörmətli idin. Bu sənə davamlı əzab olacaqdır. Ey Allahın qulları! Allah hər qorxudandan sonra bizə bir sevinç, içimizə bir fərəh, bir rahatlıq göndərir. Bax, bu ayənin ardında da 50-51-ci ayələrdə də Duhanda Allah bizə bir rahatlıq göndərir.
Həqiqətən də müttəqilər əmin, amanlı yerdə olacaqlar. Yəni muttəqilər, siz qorxmayın, siz xilas olacaqsınız. Muttaqi sözünün lüğəti mənası Allahdan qorxan deməkdir. Allahdan qorx, Allahdan özündən böyük danışma, deyilən sözlərə itaat et. Onlar çeşmələr başında, ipək geyimlərdə və biri-biriləri ilə üz-üzə oturub söhbət edəcəklər. Allah bizi onlardan etsin. Baxın, dəyərli müsəlmanlar, bu gözəllik var ikən, niyə biz təkəbbür göstərib yolumuzu düzəltməyək ki? Dəyərli insanlar, yol Allahın Rəsulunun yoludur. Qayda Allahındır, yol Rəsulundur. Rəsul necə namaz qılıb, belə namaz qıl. Rəsul necə dua edib, belə dua et. Heç vaxt Rəsuldan kənara çıxma və heç vaxtı da atamdan belə eşitmişəm demə. Atavı da Allahın yanında xəcalətli eləmə. Onlar üçün dua elə. Bəlkə də düz yolda olublar, nə gözəl. Yox, yolu düz gəlmirsə, onlar üçün dua elə. De, Allahım, atamı bağışla. Atam bilmədi, anam bilmədi. Ey Rəbbim, bilinməyən bir dövrdə dünyalarını dəyişdilər. Onları bağışla, dua elə. Yoxsa sən demə, atam, babam nə yolu gedib, mən də o yolu gedəcəyəm. O zaman ata, babanı da pis vəziyyətə salırsan və özün də çox pis vəziyyətdə olarsan. Allah qorusun və bu zaqqum ağacından nəinki yemək, heç bizə onu göstərməsin. Cənnətin o gözəl meyvələri var imişkən, o gözəl çeşmələri, o gözəl mənzərəsi var ikən, zaqqum ağacının altında nə işimiz var? Tuğba ağacı qalıb, zaqqum ağacının altında nə edirik biz? Nə ölümümüz var bizim orada? Halbuki ora biz özümüz, öz dilimizin, öz ayağımızın səhvləri nəticəsində gedib çatırıq. Allah qorusun. Vəssalamu aleykum və rəhmətullahi və barakatuh.